Masallıya gəldinsə, özünü harada rahat hiss eləyə bilərsən, harada gecələyə bilərsən, əlbəttə ki, Viləş Oteldə. Biz də gəlmişik Masallıya gecələmək üçün, özümüzü rahat hiss eləmək üçün Viləş Otelə. Həm də ki, bugün ayın 30-udur, sabahlarım 31-i Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yenil münasibəti ilə Viləş Oteldə, Viləş restoranda konsert təşkil olunub. Həmən konsertdə iştirak etmək üçün biz də gəlmişik Viləş Otelə və gedək məlumat alaq. Konsert harda keçiriləcək və necə olacaq? Salam, necəsiz qardaş? Qardaş, sizin yeni ilinizi təbrik eləyirəm. Çox sağ olun. Biz gəldik Masallıya həm gecələmək üçün, həm əylənmək üçün. Dedilər ki, gəlin Viləş Oteldə səhərə konsert təşkil olunub. Həmən konsertdə də istədik ki, biz də iştirak eləyək və bunu məlumat almaq istəyirik sizdən. Həm otel barəsində, yəni bizim üçün necə şərait olacaq burada və həm də ki, konsert barəsində. Dünya Azərbaycanın yeni münasibəti ilə təbrik edirik və hər bir kəsi öz otelimizdə qonaq və konsertdə iştirak etməyini gözləyirik səbirsizliklə. Qardaş, konsertdə iştirak eləməyini gözləyirik deyərkən, konsert necə olacaq, biletlər neçəyədir? Bilet olmayacaq, belə hər bir qonaq gəlib, yəni daxil olub restoranda, yəni sifarişin verib, konsertdən də istifadə edə bilər, həm də öz... Hə, belə hər bir kəs gəlib özünə uyğun sifariş verib, yiyib, içib, əylənib konsertə baxa bilər. Mən bildiyimcə, düzdürmü? Amma biletsizdir. Bilet yoxdur, giriş pulsuzdur, amma yiyib, içib, öz cibinizə uyğun əylənə bilərsiniz. Düzdürmü? Bəli. İndi qardaş, biz istəyərik ki, siz bizi otelinlə tanış eləyəsiniz. Konsert proqramı olacaq yerlə tanış eləyəsiniz.